Sağ ol ürey. Sağ ol ürey dostum. Minnettarım, Allah köməyin olsun. Allah dayağın olsun. Allah Fərhad işini başından əsik eləməsin. Sənin başın tacıdır. Sənin dünyandır, qıbləgahındır. Allah korusun. İnşallah yaxşı olur. Xəstəliyini də tuturlar. Kimsə tutur, kimsə belə olur, kimsə elə olur. Sənə qurban, narahat olma. Yaxşı olur, elə dualarınız bəs eləyər. Allah dayağınız olsun. Allah dualarınızı eşitsin, nami dostum. Allah bütün arzuları o çatdırsın sənə. Sənin də arzun həyatda yalnız və yalnız yaxşılıq eləmək, iş görmək, millət üçün, xalq üçün, evlatlar üçün, balalar üçün, dövlətçiliyim üçün, millətçiliyim üçün. Öpürəm səni bağrıma basıram, əziz dostum, minnətdaram. Sağ ol dostum, sağ ol əzizim. Qürur duyuram, qürur versin. Allah dayağın olsun, Allah köməyin olsun. Arzuların, bütün arzular Çin olsun inşallah. Arzuların hayata geçsin. Amin. Göreceğin işler de Allah'ım yar ve yardımcın olsun inşallah. Aziz dostum, minnettarım döne döne, döne döne minnettarım. Çok teşekkür ederim. Allah dayağın olsun. Senin aton Allah adamdı. Senin aton imam kimi adamdı. Allah ona can sağlığı versin. Toyu yerleyecek inşallah. Sağ olun, Sabir müəllim, Allah sizi qorusun, Allah sizə can sağlığı versin. İnan Allah'a, sizin millət nə qədər sevir, Sabir müəllim. Mən bir daha bir gün onun şahidi oldum. Nur içində yatıq, böyük sənətkarımız. Siz, mən bilirəm ki, Azərbaycan incə sənətində çox böyük, ağır itkidir. Nə bilmək, valla, nə deyim. Bu insanla bizim o qədər Səyyad müəllim, yaxındır, 7 il Teymur Mustafayev və Sabir Əliyev hər həftədə 2 dəfə mənim verişimdə qonaq olublar. Ondan əlavə biz qonşu qalırdıq, daha yaxın qalırdıq. Hər gün oturur, çay içməyə söhbət. Sirdaşı da elə bil ki, mən bir yaxınımı, bir əzizimi, bir doğmamı itirdim. Tam səmimi deyirəm. Allah qəni rəhmət eləsin. Bir 3 gün öncə bir səs atıb mənə. O səsə qulum, nə bilmək, bu dünya niyə belə fani dünyadır? Niyə dünya belə? Allah rəhmət eləsin. Allah İndi oradan gəlir, biz morqdan gəlir, oradadır. Yaqın ki, bizim hansı dövlət məmurlarımı deyim, hansı ki bu insanlar onu da bir layiq